Oturmuşdum sexdə, elə bir burada sex var, qap pəncərə sexi. Kişi çıxdı çölə, girdi içəri, deyir ki, bəs tüstü çıxır, qara tüstü. Çıxdı, bir iki dəqiqə dayandıq çöldə, birdən bərk partlaş oldu da çöldə. Oturmuşdu, evdə oturmuşduq, səs gəldi, partlayış səsi, biz də durduq çıxdı çölə də. Gördük ki, polislər atarancı yığılıblar. İçəri də buraxılış yoxdur. Yangın hadisəsi baş verir sadəcə olaraq. Harbada 100 kvadrat yer yanıb. Araşdırılır, yangın nədən baş verir, birazdan biləcək. Xəsarət alan varmı? Xeyr, heç bir xəsarət alan.